Azərbaycanda taxıl toxumlarının müasir tələblərə uyğun yetişdirilməsi üçün bir neçə regionda yeni zavodlar tikiləcək. Bu zavodlar fransız ekspertlərin iştirakı və təcrübəsi ilə qurulacaq. Həmin müəssisələrin oktyabr ayına qədər qurulub tamamlanması nəzərdə tutulur. Bu barədə CBC-yə eksklüziv müsahibəsində Kənd Təsərrüfatı Nazirinin müavini Seyfəddin Talıbov məlumat verib. Hesab edirik ki, bu cür zavodların qurulması ölkəmizdə məhz deməli, ərzaqlı taxılçılığın inkişaf etdirilməsində çox ciddi keyfiyyət dəyişikliyini gətirib çıxardacaq. İlin sonunda artıq fəaliyyətə başlaması nəzərdə tutulur.